Adamlar uşaqları İsa'nın yanına gətirirdilər ki, İsa onlara toxunsun. Şagirdlərsə onlara qadağan etdilər. Bunu görən İsa acıqlanaraq onlara dedi: "Uşaqları buraxın, qoy mənim yanıma gəlsinlər. Onlara mane olmayın. Çünki Allahın padişahlığı belələrinə məxsusdur. Sizə doğrusunu deyirəm. Kim Allahın padişahlığını bir uşaq kimi qəbul etməsə, oraya əsla daxil ola bilməz." Sonra uşaqları qucaqlayıb, əllərini onların üzərinə qoydu və xeyir dua verdi.